Real TV-nin çəkiliş qrupu komanda bölmələrinin ən sayılı hərbi hissəsindədir. Hər bir hərbi qulluqçu komando sıralarında xidmətə başlamaq üçün hərbi təlim prosesinin ilkin mərhələsini məhz bu hərbi hissədə başlayır. Dağçılıq təlimlərinin əsas məqsədi şəxsi heyətin yüksəlik qorxusunu aradan götürməkdir. Vətən müharibəsindən sonra qazanılan təcrübələr göstərdi ki, mobil qrupların fəaliyyəti daha vacibdir. Buna görə Azərbaycan Silahlı Qüvvələrində yeni komando birlikləri yaradıldı. Bizim məktəbdə həmin komando birliklərinə seçilmiş şəxslərin hazırlanması üçün fəaliyyət göstərir. Dərslər əsasən dəmir güllədə və qayalıq ərazilərdə tədris olunur. Təlim məşq prosesinin tərkib hissələrindən biri də məhz dağa, yəni yüksəkliyə dırmanma və enmə prosesidir. Hansı ki, 16 metr yüksəklikdən ibarət qülləyə hərbi qulluqçu dırmanır və sonra kanat vasitəsilə həmin yüksəklikdən eniş edir. Qarşılarına çıxa biləcək dağlıq şəraitlərdə fəaliyyət göstərməsi üçün onların bilik və bacarığı, taktiki hazırlığı və cəsarəti artırılır. Burada şəxsiyyətə dırmanma və qayalarda müxtəlif surlarla enişlər öyrədilir. Komandoların təlim məşq prosesinin tərkib hissəsi məhz su hövzələrinin üzərindən, su maneələrinin üzərindən kanat vasitəsilə sahilin bir hissəsindən digər hissəsinə keçməsidir. Su keçidi təlimi adlanan bu təlim də məhz komandoların fiziki hazırlığının yüksəldilməsi istiqamətində görünən əsas işlərdən biri sayılır. Komando kurslarının müddəti 10 həftədir. Bu müddət ərzində şəxsi heyət fiziki və psixoloji təlimlərdən keçir. Məqsəd onların hazırlıq səviyyəsini yüksəldilməsidir. Su maneələrinə keçid dərsləri keçilir. Su maneələrinə keçid öyrədilməsində məqsəd şəxsi heyətin qarşısına çıxa biləcək su, dərə yataqları, göl və çay kimi maneələrdən sürətli təhlükəsiz qaydada keçmələrini təmin etməkdir. Bu təlim prosesində komandolar dost səngərdən düşmən səngərinə məhz düşmənin atəşi altında keçid edirlər və bu keçid prosesi mühəndis istehkam qurğularından, maneələrdən keçərək həyata keçirilir. Komandoların döyüş tapşırıqlarında qarşılaşa biləcəkləri, düşmənin atıcı və partlayıcı vasitələrdən istifadəsinin tətbiqi şəxsi heyətin peşəkarlığını və təcrübəsini artırır. Burada 100 metr sahədə komando bölmələri sürünərək düşmənin müxtəlif terəngəli maneələrin altından keçir. Şərti düşmənin onlara pulemyotlardan, avtomatlardan və snayperlardan atəş açır. Partlayış işləri törədilir. Ətraf tüstü və real döyüş şəraitinə uyğunlaşdırılır. Bu şəraitdə komandolar daha hazırlıqlı və çevik qorunma vasitələrini öyrənir. Seçilmiş komandolar burada komando təlim mərkəzində. İlk 10 həftəlik komando təlim kursunu bitirdikdən sonra öz hərbi hissələrinə yollanılır. Orada öz tağın, bölük, tavır komandirlərinin əmri altında təyin olmuş proqram üzrə müxtəlif təlimlər keçir. Bundan başqa bir dövr sonra təkrar bizim məktəbə qayıdaraq burada paraşüt, xizək, dağçılıq, yaşayış məntəqəsində döyüş və s. dərsləri təkrar kursunu alır və bu dərsləri yüksək səviyyədə öyrəndikdən sonra təkrar öz hərbi hissələrinə qayıdır. Daha hazırlıqlı komandolar isə xarici ölkələrə göndərilərək orada təşkil olunan müxtəlif kurslarda iştirak edir. Komandant, maşın təmiz! Komandant!
Başın təmiz! Əldə olunmuş əməliyyat məlumatlarına əsasən komando qrupları hərəkətdə olan düşmən avtomobilini pusquya salır və avtomobildə olan nəfərləri tam zərərsizləşdirdikdən sonra avtomobildə hərəkətdə olan hərbi vəzifəlinin məxfi sənədlərini ələ keçirir. Gecə təlimləri komando hazırlıq kurslarının əsas tərkib hissələrindən biri, bəlkə də birincisidir. Komando qrupları dost bölmələrin üzərindən aşır, düşmənin mina və müxtəlif mühəndis istehkam maneələrindən ibarət ərazisində keçid açır və düşmənin dərinliyinə sızır. Bu zaman komando qrupu 2 istehkamçı öndə olmaqla 4 nəfər keçid açma qrupu, geriyə qalan heyəti isə ateş destek qrupunda yerləşmişdir. İstehkamçılar öndə mina sayesinden mina axtaranla keçid açdı. Arxasıca gələn heyət isə həmin açılan cığırla hərəkətə davam etdi. Gecə təliminin məqsədi isə şəxsi heyəti gecə döyüşlərinə öyrəşdirmək və onların taktika hazırlığını artırmaqdan ibarətdir. Və budur, komandolar tapşırığı layiqincə yerinə yetirdilər.